Kanalımıza müraciət edən Kəlbəcər rayon sakini Əvəz Xudaquliyev deyir ki, Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Azər Qocayev onun oğlunu əsaslı səbəb olmadan rayonun Çıraq kənd icra nümayəndəsinin müavini Xudaquliyev Elnuru vəzifəsindən qovub. Şikayətçi bildirir ki, icra başçısını buna sövq edən səbəbi isə Elnur Xudaquliyevin yardım məqsədi ilə doğma ata yurduna gedib qayıtması, Kəlbəcər rayonunda hərbi hissələri çörəklə təmin edən sexə zəruri avadanlıq aparması olub. Əvəz Xudaquliyev oğlunun əmək hüquqlarının pozulduğunu, bunun üçün aidiyyatı qurumlara, şəxslərə müraciət etdiyini deyir. O bildirir ki, oğlu işinə bərpa olunana dək mübarizə aparacaq. Məndə problem oldu ki, mənim oğlum 2021-ci ilin aprel ayın 1-də Kəlbəcər rayonuna gedibdi. Belə ki, 1-də də gedə bilməyiblər, havaların soyuq, qar çovğun olması ilə bağlı ikisində gediblər. Orada çörək pişirmə kombinatı hərbiçilərə xidmət edir. Həmin kombinatın avadanlığı qırılmışdı. O avadanlığı oranın müdiri Əli müəllim var. Mənim oğluna xahiş etmiş, mənim oğlum da onu alıb aparmışdı o Kəlbəcər rayonuna. Aparan zamanı Kəlbəcər rayonuna, Göygölün Tovana kəndindən Kəlbəcər rayonuna 6 dənə keçid məntəqəsi var. Həmin keçid məntəqəsi də Tovana kəndində portala vurulmamış heç kim buraxmırlar. Eyni zamanda hərbi polis məntəqələri də var. O məntəqələr də keçmək, əgər portal olmasa çətin məsələdir. Mənim oğlum aparıb, ayın ikisində axırıncı posta çatanda deyiblər ki, sən qanunsuz gəlmişsən. Mənim oğlum onlara bildirib ki, mən qanunsuz gəlməmişəm, mən portala vurulmuşam, icazə əsasında gəlmişəm və kombinatın avadanlığı qırılıbdı, mən onu gətirmişəm. Həmin hissələri veriblər və onlar da qayıdıb, mənim oğlumun qeyri-qanun gəlməsi haqqında portalda özləri silib, qanun onların əlində sərəcəm onlarla. Ayın ikisində mənim oğlum qayıdıb gəlib, ayın 5-də Azər Qocayev təkid nəticəsində mənim oğlumun ərizəsini alıb Çıraq kənd icra nümayəndəsində mavin işləyirdi. 7 ildə həmin vəzifədə qüsursuz işləyirdi. Ərizəsini təkid nəticəsində alıb, işdən azad edib və məhkəmə qaydası ilə 200 manata cərimə elətdirirdi. Mənim oğlumu Azər Qocayev qeyri-qanunu çıxardıb, qərəzi çıxardıbdı. Mən prezidentə dəfələrlə dövlətin başçısına müraciət eləmişəm ki, mənim oğlumun hüquqları və özümün hüquqlarım pozulubdur. Mənim oğlumun işə qayıtmasına, bərp olmasına kömək tədarük eləsin. Onlarla bütün aidiyyatı orqanlara müraciət eləmişəm. Azər Qocayev isə elə bir vəziyyət yaradıb ki, onun kişinin sözü keçir, önəmdədir o icra başçısı. Mənim ərizə şikayətimi prezidentə çatdırmırlar və cavab verilmir. Ona görə mən məcbur olmuşam, mənim oğlumun bu müraciətləri, bu çıxışları eləyirəm, ərzəm, mən dayanmayacağım. O vaxta qədər ki, mənim oğlumun hüquqları bərpa olunur, onda mən Azər Qocayevdən əl çəkəcəm. Mənim ondan qərəzli işim yoxdur, düşmənçiliyim yoxdur. Mənim ancaq bircə fikrim olur ki, mənim oğlum işinə bərpa olunur, qeyri-qanunu çıxardı. Bu bir. İkinci bir tərəfdən də Kəlbəcər rayonunun vəkəndi var, orada Manastır kilisəsi var. O kilisədə sürməramlılar erməni nümayəndələrini gətirib oranı ziyarət edirlər. Azər Qocayev elə bir qoçaq oğlandırsa, elə bir qoçaq icra başlısa, həmin erməniləri həbs elətdirsin, tutdursun. Mənim oğlum Azərbaycan atababa torpağına gedibdir. Ermənistanın Vardanis rayonuna getməyibdir. İkinci bir tərəfdən Laçın rayonundan Görsa arasında Qaragölün yanından Görsa keçməyibdir. Atababa torpağına gedibdir. Mənim oğlum vətəndən çıxanda 11 yaşı vardı evlatlarımın. Biz 1993-cü ildə işğal, erməni qəsbkarlar işğal etdi. Biz gəldik o vaxtı Gəncə şəhərinə sığındıq və o zaman o şəhərlərin qabağında evsiz, eşiksiz, arqarına biz yaşayanda Azər Qocayev haradaydı. Mən bu vəziyyətdə, bu zulümlə evlatlarımı böyütmüşəm. İkinci bir tərəfdən, hörmətli prezidentimiz Azər Qocayev Kəlbəcər rayonu icra başçısı təyin edəndə o tapşırıq ona vermişdi ki, mən özüm formatda baxırdım. Dedi, siz xalqın elçilərisiniz, xalqın yanında olmalısınız, cavanlara önəm verməlisiniz. Yoxsa Azər Qocayev gəlin mənim oğlum işdən çıxartmaqla hansı addımlar atır, nə fikirləşir? Belə Allahsızlıq olarmı ki, mənim oğlumun 5 evladı var, bu evlatlar nə ilə dolanır? Hələ bir dəfə də məni başqa işçisinin biriylə hədərətməyə əl atmışdım, mən prezidentimizə telegrama vurdum ki, mənim və evlatlarımın həyatı təhlükə qarşısında bizim hədərətimizin təhlükəsini təmin eləsin. Mən özüm, övladlarım, devlətə, devlətçiliyə sadiq adamım. Özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm, övladlarım onu kimi. Mən sizdən xahiş edirəm, bizdə də xahişim budur ki, bizim Şahbaz və Dilqəm Kəlbəcər rayonu o vaxtı işğalda olanda atababa torpağına gəndə erməni qəsbkarlar onları həbs elə tutdu. Dövlətin başçısı, hörmətli İlham Əliyev bütün dünya dövlətlərinə müraciət etdi və onların ana torpağına, atababa torpağına qovuşmasına
buraxılmasını xahiş etmişdi, köməkdarlıq etmişdi və onları da aldı, öz ana torpağına gətirdi, vətəninə qovuşdu. Mənim oğlum da ata-baba torpağına getdi. Vətənpərvərlik istəyən, heç başqa bir şey getməyib. Vətənpərvərlik istəyən ata torpağı, ana-ata torpağına, ata-baba torpağına gedib. Babasının qəbrini ziyarət eləməyə gedib, əmsinin qəbrini ziyarət eləməyə gedib. Mənim əzizlərimin hamısının qəbri ordadır. Ermənilər nə vəziyyətə salıbdır, onların şəkillərini sizə təqdim edə bilərəm. Mənim sizdən bir daha xahişimdir ki, hörmətli İlham Əliyevim, bilirəm, Ulu Öndərimizin siyasi kursunun davamçısıdır. Mənim güvənç yerim, o nətər deyirlər, ərk elədiyim yer, o kişiyə güvənirəm. Xahiş edirəm ki, mənim səsimə səs versin, oğlumun hüquqları bərk olunsun. Və bir də eşitmişəm ki, hörmətli prezidentimiz Kəlbəcər rayonuna səfər edəcək. Mən ondan xahiş edirdim ki, mənim 66 yaşım var. Elə yaxşı olardı ki, mənim Kəlbəcər rayonuna getməyimə də köməkdarlıq eləsin, icazə versinlər. Kəlbəcər rayonunda mən o kişi ilə görüşüm, ona deyiləsi sözlər. Video materialda adı çəkilən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.